Salam, hər vaxtınız xeyir olsun. Real intervyu vaxtıdır. Studiyada mənəm Namidə Bingöl. Qonağım isə Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Sadiq Əliyevdir. Sadiq müəllim, xoş gördük sizi. Biz onda qeyd edelim ki, tamaşaçılarımıza Sadiq müəllimlə sosial islahat paketləri, məşğulluq xidmətləri, eləcə də sosial xərclər barədə danışacaq. Sadiq müəllim, öncə başlayaq. Son 5 ildə ardıcıl olaraq sosial islahat paketlərinin həyata keçirilməsi ilə bağlı və təbii ki, bu sosial islahat paketləri icra olunur. Amma bu paketlərin tərkibi nədən ibarətdir? Ötən dövrə baxdıqda sosial islahatların icra vəziyyəti necə dəyişib? Hansı vəziyyətdən belə deyək də, hansı vəziyyətə düşüb? Təşəkkür edirəm. İlk öncə sosial islahatların, sosial məsələlərin mahiyyətini, vacibliyini izah etmək üçün düşünürəm ki, ölkə başçısının müxtəlif platformalarda səsləndirdiyi bir fikri tamaşaçıların diqqətinə çatdırsaq faydalı olardı. Ölkə başçısının qeyd etdiyi kimi bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır və eyni zamanda sosial məsələlərin həlli daim diqqət mərkəzindədir. Məhz ölkə başçısının tapşırıqlarına və siyasətinə uyğun olaraq ötən dövrdə də 4 konseptual sosial islahatlar paketi həyata keçirilmişdir. Bu sosial islahatlar paketi komponent olaraq biz iki istiqamətdə bunları qruplaşdıra bilərik. Bir istiqamət olaraq əmək haqqı və bununla bağlı olan islahatlardır. Eyni zamanda ikinci istiqamət isə daha çox sosial ödənişlər əhatə edən islahatlar proqramını əhatə edir. Bu dövr ərzində 4 islahatlar proqramı ümumilikdə 4 milyon şəxsimizi əhatə etmişdir və ümumilikdə bu islahatlar proqramı ilə illik əlavə 7 milyard manatdan çox vəsaitin ayrılması təmin edilmişdir. Əmək haqqı islahatları çərçivəsində deməli bizim əmək haqqı fondumuzda 3 dəfəyə yaxın bir artım baş vermişdir. Qeyd edim ki, əmək müqavilələrinin sayı bu dövr ərzində təqribən 600 minədək artmışdır. Əmək müqavilələrinin bu həcmdə artımı həm yeni iş yerlərinin yaradılması ilə, həm də qeyri-formal məşğulluq istiqamətində mübarizə tədbirləri çərçivəsində əmək müqavilələrinin leqallaşdırılması hesabına baş vermişdir. Bu dövr ərzində minimum əmək haqqı 2.7 dəfə artmışdır. Eyni zamanda orta aylıq əmək haqqı təqribən 82%-dən daha çox artmışdır. Sosial ödənişlər istiqamətində də bəzi statistik rəqəmləri diqqətə çatdırmaq istəyirəm. Düşünürəm ki, buradakı müsbət dinamika sosial sahəyə diqqətin bariz nümunəsi olardı. Minimum pensiya məbləği bu dövr ərzində təqribən 2.5 dəfə artmışdır. Eyni zamanda yaşayış minimumu bu dövr ərzində təqribən 56% artmışdır. Əhalinin əsamlatlı təbəqəsini əhatə edən ehtiyac meyarı isə bu dövr ərzində təqribən 2.1 dəfə artmışdır. Qeyd etdiyim kimi, bu dövr ərzindəki bu 4 sosial islahatlar proqramı 4 milyon vətəndaşımızı əhatə etmişdir. Bu isə o deməkdir ki, təqribən hər 10 ölkə vətəndaşından təqribən 4-ü bu islahatların təsirindən faydalanmışdır və onların rifahının yaxşılaşdırılması üçün bu proqramlar əhatə olunmuşdur. Və təbii ki, cənab prezidentin də tapşırığına uyğun olaraq şəhid ailələri və müharibə veteranlarına yönəlmiş sosial dəstək paketləri də icra olunur. Təbii ki, biz bunu da müşahidə edirik. Bu dəstək tədbirlərinin əhatəsi də ildən ilə genişləndirilir və icrası da eyni zamanda sürətləndirilir. Ümumiyyətlə, istərdik ki, bir qədər də bunlar barədə tamaşaçılara məlumat verəsiniz. Ümumiyyətlə, şəhid ailələrinə, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə, müharibə iştirakçılarına diqqət və qayğı daim dövlət tərəfindən təqdim olunmuşdur və bu istiqamətdə müxtəlif dəstək tədbirləri əhatə olunmuşdur. Şanlı zəfərimizlə başa çatan vətən müharibəsindən sonra sosial dəstək tədbirləri daha da artmışdır. Həm əhatəlilik baxımından, həm də keyfiyyət baxımından yeni müstəviyyə qədəm qoymuşdur. Postmüharibə dövründə təqribən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 130 min şəxsə 360 mindən çox xidmət göstərilmişdir. Bu rəqəmlər əslində özündə kəmiyyət göstəriciliyi ilə yanaşı nə qədər geniş miqyaslı bir tədbirlərin həyata keçirdiyini ehtiva edir. Eyni zamanda bu dövr ərzində 106 min şəxsimizə bir sosial ödənişlərin həyata keçirilməsi təmin edilmişdir.
Eyni zamanda geniş miqyaslı məşğulluq tədbirləri əhatə olunmuşdu. Postmüharibə dövründə bu kateqoriyadan olan həssas şəxslərimizə münasibətdə təqribən 24.400 vətəndaşımıza məşğulluq tədbirləri təqdim edilmişdir. Və təqribən 12.000-dən yuxarı həmin şəxslərimizin özünü məşğulluq proqrama cəlb olunması təmin edilmişdir. Vətən müharibəsində əzələlərini itirmiş şəxslərimizə münasibətdə onların reabilitasiyası, eyni zamanda yüksək texnologiyalı protezlərlə təmin olunması da bu dövr ərzində təmin edilmişdir. 600-dən yuxarı şəxsimizin ən müasir protezlərlə təmin edilməsi həyata keçirilmişdir. Bütövlükdə bu istiqamətdə düşünürəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilən tədbirlər çox uğurla həyata keçirilmişdir, eyni zamanda hazırda da davam edir. Və siz özünə məşğulluq proqramı barədə danışdınız. Eyni zamanda da sosial təminatın əsas hissəsi həm də məşğulluqdur və son 5 il, eləcə də cari ötən dövrü ərzində də məşğulluq sahəsində təbii ki, müəyyən işlər görülüb və istərdik ki, biz həmin o işlərin nədən ibarət olduğunu tamaşaçılara bildirəsiniz. Yəni, əldə edilmiş nəticələrdə hansı mesajı verir? Təbii ki, məşğulluq sahəsinə bağlı. Ümumiyyətlə, sosial islahatların eyni zamanda dəstək tədbirlərinin ana məqsədlərindən biri vətəndaşların aktiv şəkildə əmək bazarında qalıcı, dayanıqlı fəaliyyətin təmin edilməsindən ibarətdir. Və bu dövr ərzində, son 5 il ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən geniş miqyaslı işlər həyata keçirilmişdir. Ana istiqamətlərdən biri də məhz məşğulluq tədbirlərini əhatə etmişdir. Bu dövr ərzində məşğulluq orqanları tərəfindən 620.000-dən yuxarı şəxsin işə düzəlməsi təmin edilmişdir. Təkcə bir statistik məlumatı qeyd edim ki, 10 aylıq cari ildəki bir dövrdə məşğulluq orqanları tərəfindən təqribən 130.000-dən yuxarı şəxsin işə düzəlməsi təmin edilmişdir. Bu dövr ərzində aktiv məşğulluq tədbirlərindən olan özünü məşğulluq proqramı çox intensiv bir faziyə daxil olmuşdur və bu istiqamətdə geniş miqyaslı tədbirlər həyata keçirilmişdir. Bugün Dövlət Məşğulluq Agentliyi tərəfindən həm kənd təsərrüfatı, həm istehsalat xidmət sahəsində olmaqla ümumilikdə 27 zərf vətəndaşlarımıza özünü məşğulluq proqramı çərçivəsində təqdim olunur. Bu il 16.000-dən yuxarı vətəndaşımızın özünü məşğulluq proqramına cəlb olunması təmin ediləcək və növbəti ildə də bu proqram davam edəcək. Proqramın başlama tarixindən, yəni 2017-ci ildən növbəti ildə daxil olmaqla proqrama cəlb olunan şəxslərin sayı təqribən 100.000-i ətrafında bir göstəriciyə malik olacaqdır. Bu dövr ərzində peşə hazırlığı istiqamətində də geniş işlər həyata keçirilmişdir. Cari ildə təqribən 15.000-ə yaxın vətəndaşımızın peşə hazırlığına cəlb olunması təmin edilmişdir. Onların peşə hazırlığı proqramına cəlb olunduqdan sonra məşğulluğun təmin olunması istiqamətində də uğurlu işlərimiz vardır. Növbəti ildə də təqribən 16.000 şəxsimizin peşə hazırlığına cəlb olunması təmin ediləcəkdir. Bugün 175 ixtisas istiqamətində biz peşə hazırlığı proqramlarımızı davam etdiririk. Eyni zamanda təkcə Dövlət Məşğulluq Agentliyinin nəzdində olan peşə hazırlığı mərkəzləri ilə deyil və dövlət özəl tərəfdaşlığı çərçivəsində 150-yə yaxın özəl tədris kursları ilə birgə də biz peşə hazırlığı proqramımızı birgə davam etdiririk. Eyni zamanda bu dövr ərzində əhaliyə peşə yönümü məsləhət xidmətləri, əmək haqqının birgə maliyyələşməsi kimi aktiv məşğulluq tədbirlərindən də geniş şəkildə istifadə edirik. Təkcə onu qeyd edim ki, cari ildə Dövlət Məşğulluq Agentliyi olaraq biz 400.000-ə yaxın vətəndaşımıza məşğulluq tədbirləri ilə əhatə olunması üçün geniş işlər görmüşdük. Önümüzdəki dövrdə ümumiyyətlə düşünürük ki, bu istiqamətdə fəaliyyətimizi daha da dərindən, keyfiyyətli şəkildə davam etdirməliyik və qarşıdakı dövrdə bizim prioritet məsələlərimiz məşğulluq istiqamətində əmək bazarında rəqəmsal ekosistemin yaradılmasını təmin etmək, məşhur şəxslərin reyestrinin tam yekunlaşdırılmasını həyata keçirmək, qeyri-formal məşğulluğa nəzarət sisteminin daha təkmil formalaşmasını həyata keçirmək, eyni zamanda elektron əmək birjası və əmək yarmarkaları ilə bağlı işlərin də yekunlaşdırılmasını nəzərdə tuturuq. Burada vacib məqamlardan biri, eyni zamanda növbəti ildə qarşımıza qoyduğumuz əsas hədəflərdən biri də karyera məsləhətçiliyi institutunun tam formalaşmasını təmin etməkdən ibarətdir.
Biz məşğulluqdan danışırıqsa, təbii ki, dost konsepsiyasından da danışmalıyıq. Çünki dost konsepsiyası ölkəni əhatə edən əsas sosial xidmətlərdən biridir və biz bu sahənin daha da genişləndiyini müşahidə edirik. Ümumiyyətlə, bu barədə daha hansı yeniliklər bizi gözləyir? Qeyd edim ki, ilk dost mərkəzi 2019-cu ilin may ayında istifadəyə verilmişdir. O dövrdən indiyə qədər, hazırki tarixə qədər 7 dost mərkəzi, regional dost mərkəzi fəaliyyətdədir. Qeyd edim ki, dost mərkəzlərində 160 xidmət vətəndaşlarımıza təqdim olunur və bu 160 xidmət üzrə vətəndaşların xidmətdən məmnunluq səviyyəsi bu günlərim 98.4%-dir. Və son olaraq soruşmaq istərdim və sizin də bildiyiniz kimi hazırda 2025-ci ilin dövlət büdcəsi parlamentdə müzakirə olunur və burada da büdcənin 40%-dən artığı sosial xərclərə ayrılır. Və növbəti ildə sosial sahədə hansı yeniliklər olacaq? Qeyd edim ki, sosial sahə daim dövlətin diqqət mərkəzindədir. Ölkə başçısının qeyd etdiyi kimi, ölkənin gücləndirilməsi və hər bir vətəndaşın həyatının daha da yaxşılaşdırılması dövlətin ana qayəsindir. Və bu istiqamətdə də biz, əgər dövlət büdcəsinin strukturuna baxmış olsaq, sosial yönümlü xərclərin, eyni zamanda sosial xərclərin digər ölkələrlə müqayisədə daha məqbul səviyyədə olduğunu görərik. Növbəti ilin dövlət büdcəsində sosial yönümlü xərclər ümumi dövlət büdcəsinin xərclərinin təqribən 41%-ni təşkil edir ki, bu bir daha dövlətimizin, hökumətimizin sosial sahəyə nə qədər diqqət ayırdığının bariz nümunəsidir. Eyni zamanda sosial xərclər, sosial yönümlü xərclər ümumdaxili məhsulun təqribən 13%-ni təşkil edir. Ölkə başçısının da qeyd etdiyi kimi növbəti ildə də sosial islahatlar proqramı həyata keçiriləcək və bu istiqamətdə də artıq tapşırıq verilib və əhalinin sosial müdafiəsi və sosial dəstək tədbirləri ilə əhatə olunması üçün sosial islahatlar proqramı hazırlanır və önümüzdəki 2025-ci ildə də sosial islahatlar proqramı həyata keçiriləcəkdir. Mən sizə təşəkkür edirəm, Sadiq müəllim. İşlərinizdə uğurlar arzulayıram. Çox sağ olun. Belə, xatırladım ki, Real İntervyuda qonağım Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Sadiq Əliyev idi. Biz Sadiq müəllimlə sosial islahat paketləri, məşğulluq xidmətləri, eləcə də sosial xərclər barədə danışdıq.